Sizlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim var el verilişində görüşürük. Sizlə bu görüşümüz informativ baxımdan çox zəngin olacaq. Çünki həftə ərzində bir xeyli enerji ilə hadisələr baş verib. Özü də təkcə Azərbaycan da yox, həm də ölkəmizin hüdudlarından kənarda. Ancaq bu və ya digər şəkildə əlbəttə ki, Azərbaycanın iqtisadiyatına təsir imkanları nəzərə alınmaqla. Bu həftə bəzən proqnoz edilməyən qəfil hadisə ilə də üzləşdik özü də pozitiv təsüratdadır. Azərbaycanın Qarabağ zəfərindən sonra digər zəfərlərini görmək, yaşamaq, yaxın gələcəkdə bunun təsirlərini xəyalında götür-qoy etmək necə də xoş bir övqat yaradır. Ona görə də Əbəs irə demirlər. Qələbənin dadı tam başqadır. Dünən günün gün ortasında bir də səs soraq yayıldı ki, Azərbaycan və Türkmenistan dostluq adı ilə bir yatağın işlənməsi ilə razılığa gəliblər. Saat 12.10-da Azərbaycan prezidentinin saytında əvvəlcə qısa bir xəbər yerləşdirilmişdi. Yanvarın 21-də Azərbaycan Respublikası hökuməti ilə Türkmenistan hökuməti arasında Xəzər dənizində dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyatı, işlənməsi və mənimsənilməsi haqqında anlaşma memorandumunun imzalanması ilə bağlı Azərbaycan prezidenti İlham Əliyevlə Türkmenistan prezidenti Qurban Qulu Birdi Mühmədov arasında video konfrans formatında görüş keçirilib. Xəzərin o tayından isə bir xəbər yox idi. Mən yataqlarımızı azdan çoxdan tanıyıram. Hətta adı yalnız mütəxəssislərə bəlli olan strukturlarımızı da. Ancaq dostluq adını xatırlamadım. Başladım Türkmenistanda axtarmağa. Maraqlıdır ki, Google vasitəsilə tapdım. Belə yataq vardı. Sadəcə quru da idi, özü də su yatağı idi. Axtarışlarım zamanı onu da müəyyənləşdirə bildim ki, bu yataq Qubadağ deyilənin ətrafda, yəni türkmən dialektindən bizim deyimə dəyişsək Qubadağ ətrafında yerləşir. Necə də gözəl səslənir. Mən özüm Türkmenistanda 2 dəfə olmuşam. Onu deyim ki, məkan və yer adları ilə tanış olduqça elə belə Oğuz dastanlarında eşitdiklərinin canlı şahidi olursan. Neyse mövzudan uzaqlaşıb xəyallara dalmayaq. Bir azdan dostluq yatağı haqqında daha ətraflı danışacağam. Hələlik isə xəbər axınına keçid edək. Görək başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. Rusiyanın Transneft şirkəti ilə Azərbaycan Dövlət Neft şirkəti 2021-ci ildə Bakı-Novorossisk neft nəqlinə dair müqavilə imzalayıb. Sənədə görə Transneft şirkəti il ərzində Azərbaycan-Rusiya sərhədində 1 milyon tondan artıq Azərbaycan neftini qəbul edərək onun Novorossiysk terminalında tənfil verilməsi öhdəliyini götürüb. Transneft şirkətinin mətbuat katibi İqridiyomin mətbuata açıqlamasında bildirib ki, fevralda 85 min ton həcmdə Azərbaycan neftinin nəqli planlaşdırılır. Azərbaycan cari ilin yanvarında Rusiya üzərindən neft ixracı həyatı keçirməyəcək. Xatırladaq ki, Azərbaycan 1997-ci ildən etibarən Bakı-Novorossiysk boru kəməri ilə öz neftini nəql edir. 2020-ci ildə bu istiqamət üzrə neft ixracını 613 min tonadək azaldı. Tanab qaz kəmərinin səmərəli istifadəsi nəticəsində Azərbaycanın Türkiyənin qaz bazarındakı hissə çəkisi artıb. Bu barədə məlumat verən Türkiyənin Enerji və Təbii Sərvətlər Naziri Fatih Dönməz bildirib ki, 2020-ci ilin yekunlarına görə Tanab kəməri ilə Türkiyə bazarına 4,9 milyard kubmetr qaz daxil olub. 2018-ci ilin iyunundan isə bu kəmərlə Türkiyə 9,1 milyard kubmetr Azərbaycan qazı idxal edib. Nazir bildirib ki, Türkiyənin ötən il idxal etdiyi təbii qazın 24 faizi Azərbaycanın payına düşüb. Azərenerji Şuşanın Azərbaycanın ümumi enerji sisteminə qoşulması, şəhərin etibarlı, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi üçün şəhərdə yeni yarm stansiyanın tikintisinə başlayıb. Şuşa şəhərinin girişində müasir avadanlıqlarla təchiz edilərək tikilən yeni yarım stansiya məsafədən idarə olunan SCADA dispatcher idarəetmə sisteminə qoşulacaq. Burada 110 kilovoltluq açıq 35 və 10 kilovoltluq qapalı paylayıcı qurğular yaradılır. Yarımstansiyanın idarəetmə binası Şuşanın milli ornamentləri qorumaqla inşa ediləcək. İşğaldan azad olunan ərazilərin böyük hissəsinin, o cümlədən Şuşa yarımstansiyasının Azərbaycanın ümumi enerji sisteminə qoşulması üçün Füzulidəki Şükürbəyli yarımstansiyası genişləndirilərək tam yenidən qurulur və enerji yarımstansiyaya imişlilən 51 kilometr uzunluqda yeni xətlə daxil olacaq. Füzulidən Şuşaya çəkilən 75 kilometrlik, 110 kilovoltluq iki dövrəli hava elektrik xəttinin artıq 70% işləri görülüb, yaxın müddətdə işləri yekunlaşacaq. Azərenerji bildirir ki, yaxın vaxslarda işğaldan azad edilmiş Füzuli, Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında da 110 kilovoltluq yeni yarımstansiyaların inşasına başlanılacaq. Nəhayət 2 gün öncə dünyanın 1 nömrəli neft və qaz hasilatçısı olan Amerika Birləşmiş Ştatlarında növbəti 4 il üçün ölkəyə rəhbərlik edəcək siyasətçinin xarici siyasətdə az qala yarım əsirlik təcrübəyə malik Joe Baydenin andişmə mərasimi sakitcə keçirildi və bütün həftə boyu da neft tacirləri, yəni treydərlər yeni prezidentin iqtisadiyyata 1.9 trilyon dollarlıq dəstək paketinə olan ümidləri ilə neft qiymətlərinin 55 dollardan yuxarı həddə çatmasına şərait yaratdılar. Ümumən neft bazarı üçün 2021-ci il pis başlamayıb və ilin əvvəlindən elə ilk həftələrdəcə 10%lik artımın ail olunması və sonrakı 2 həftədə də bu nəticənin bir az aşağı, bir qədər yuxarı saxlanması gözlənildiyindən də yaxşı bir nəticədir. Bayden isə prezident vəzifəsinin ilk günü iş başına keçən kimi neft bazarına təsir edəcək bir sıra qərarlar verdi. İnaqurasiyadan dərhal sonra ABŞ prezidenti Bayden Kanadadan çəkilən gündəlik buraxıcılıq gücü 830 min barel olacaq Keystone XL boru kəmərinin inşası üçün hökumətin verdiyi icazə lisenziyasını geri götürdü. İstəyirəm real təsəvvür edəsiniz borunun imkanlarını. Bizim əsas ixrac neft kəmərimiz Baketi-Bilis-Ceyhanın gündəlik buraxıcılıq qabiliyyəti 1.2 milyon bareldir ancaq onunla 2020-ci ilin yekunlarına görə gündəlik olaraq 556 min neft daşınıb. Yəni texniki imkanlarının 46,3 faizi qədər. Daha sonra Biden Donald Trumpın Alyaskadakı Arktik milli qoruq ərazilərinə dair hərəkətlərinə müvəqqəti maratoriyum tətbiq edilməsini əmri verdi. Xatırladım ki, Trump əvvəllər 160 min hektar qoruq ərazisini neft və qaz hasilatı üçün enerji şirkətlərinə icarəyə vermək barədə razılaşmasını təsdiqləmişdi. Biden həmçinin ABŞ-ın Paris iqlim sazişi öhdəliklərinə qaytarılması haqqında fərmanı da imzalayıb. Bunları ümumiləşdirsək, o nəticəyə gəlmək mümkündür ki, Trampın neft siyasəti o obrazlı desək, qaz vurun, qazan doldurun idisə, Baydenin baxışları budur ki, qazanmaq gərəkdir, ancaq ətraf mühitlə bağlı yeni çağırışlara əməl etməklə əslində bir strategiya kimi yaxşıdır. Çünki artıq elan edilib ki, inkişaf etmiş dünya karbonsuz enerji daşıyıcılarına keçid edir. Zamanı da bəllidir, 2050-ci ilə qədər. Biz isə ənənəvi enerji ilə boluq halı və imkanlarımız nəyə şatır? Neft və qazın hasilatını sürətləndirməliyik. Çünki bazara çıxarılıb kapitala çevrilən karbohidrogen artıq qənimətdir. Dünən Aşqabadda Xəzər dənizində Dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyatı, işlənməsi və mənimsəilməsi haqqında anlaşma memorandumunun imzalanması əslində ənənəvi enerjinin 2050-ci ildən sonrakı dəyərinə hesablanmış addımdı. Təsəvvür edin bir anlığa. Sovet dövründə açılmış, fəläylərində neft və qaz olan bir yataq işlənmir. 30 ildən çoxdur ki, ehtiyatları toxunulmaz olaraq qalır. Onda onun nə faydası? Yerin təkindəki enerji daşıyıcıları bazara çıxarıb kapitala çevrildikdə ölkənin aktivlərində yer alır. Yoxsa bir passiv kimi sadəcə qeyd olunur və vəssalam. Bu baxımdan Azərbaycan və Türkmenistan rəhbərlərinin atdıqları addım çox əhəmilidir. Ancaq onun önəminin detallarına keçməzdən əvvəl istərdim bu yatağın tarixçəsi haqqında bir qədər söhbət açım. İndi dostluq adlandırdığımız yatağı Azərbaycan geoloqları seismik kəşfiyyat nəticəsində 1981-ci ildə müəyyən ediblər. O zaman onu Oktyabr İnqilabı adına struktur adlandırıblar. 1986-cı ildə burada kəşfiyyat qazma işlərinə başlanılır. Quyu yarımdalma üzən qazma qurğusu şərf üçün köməyi ilə qazılmağa başlayır. Quyunun lahiyə dərinliyi 5000 metr müəyyənləşdirilsə də 3527, 3491 metr dərinliklərdə 285 ton neft və 20000 kubmetr debitlə karbohidrogen ehtiyatlarının axını qeydə alınır. Yəni yataq açılır. Onun adı SSRi neft sənayesi nazirliyinin reestrində promyshutchnaya, yəni aralıq kimi qeydə alınır. Yataqda sonrakı 2 qiymətləndirmə quyusu 1989-cu ildə növbəti quyu 1991-ci ildə və nəhayət sonuncu quyu isə 1992-ci ilin iyununda qazılır. Hər qazılan quyunun neft və qaz verimliliyi daha yaxşı nəticələrlə müşahidə edilir. Diqqət yetirin, Azərbaycan müstəqil dövlət olandan da sonra burada qazma işləri aparıb və yatağın tam öyrənilməsi üçün vəsait xərcləməyi lazım bilib. Müstəqillik illərində Azərbaycan yatağı Kəpəz adlandırır. Türkmenistan isə yatağa Sərdar adı verir və ona öz hüquqları olduğunu bildirir. Beləcə bu yataq iki qohum xalq arasında mübahisə predmetinə çevrilir. Düzdür, tərəflər heç zaman bunu qabartmayıblar. Əksinə, daim danışıqlar masası arxasında hansısa formada məsələnin həllinə çalışıblar. Onun reallaşmasını mürəkkəbləşdirən bir məsələ isə parallel olaraq Beş Xəzeryanı ölkənin Xəzərin hüquqi statusuna dair yeni konvensiya üzərində işləmələri olub gözlənti o zaman bu imiş ki, tərəflər konvensiyanın qəbulundan sonra məsələlərin həllini proqnozlaşdırırlar. Əslində belə də olub. 2018-ci ilin avqustunda Xəzərin konstitusiyası sayılacaq bir sənəd qəbul edildi. Sadəcə orada mübahisəli yataqlar üzrə həllin tapılması bura cəlb edilmiş tərəflərin üzərinə qoyuldu. Bu baxımdan 2018-2020-ci illər arasında Azərbaycanla Türkmenistan arasında dövlətlərarası və hökumətlərarası münasibətlərdə bir aktivlik nümayiş edirik. Azərbaycan prezidenti İlham Əliyev də bu məsələyə toxunaraq bildirib ki, son 3 ildə Türkmenistan və Azərbaycan prezidentlərinin beş qarşılıqlı səfəri olub. Bu səfərlər çərçivəsində 50-dən çox sənəd imzalanıb. Yəni iki ölkə arasında bütün müstəqillik dövründə imzalanmış sənədlərin yarısı məhz bu dövrə təsadüf edir. Maraqlı bir detalı diqqətinizə çatdırım. Kəpə Sərdar yatağı üzrə məsələ nə zaman tərəflər arasında həll edilmiş olur? Qurbanqulu Birdu Məhəmmədov bildirir ki, 2020-ci ilin mart ayında onun Bakıya rəsmi səfəri zamanı Azərbaycan prezidenti ilə birlikdə Xəzər dənizində energetika sahəsində iki tərəfli əməkdaşlıq imkanlarını ətraflı müzakirə və təhlil edirlər. Nəticədə Xəzərdə iri karbohidrogen resursları yataqlarından birində birgə iş barədə razılışma əldə edilir. Həm də vurğulayıb ki, həmin fəaliyyətin əsas prinsipləri həmrəylik, qarşılıqlı hörmət və dəstək olacaq. Buna görə də həmin yatağı Dostluq adlandırmaq barədə bizim ümumi qərarımız dərin rəmzi məna daşıyır, deyə Türkmenistan prezidenti bildirib. Bundan sonra tərəflər hökumətlər arası sənədin hazırlanması üzərində işlərə başlayırlar. Görürsünüzmü? Ortada siyasi iradənin olması necə mühüm məsələdir. Açılmaz düyünləri belə yerbəyər etmək qüdrətində olur, əgər atdığın addımları düzgün qiymətləndirsən. Bəs bu layihə tərəflərə nə verəcək? ilk növbədə Azərbaycan-Türkmənistan münasibətlərinin dövlətlərimizin tarixinə həqiqi mehriban qonşuluğun, məsuliyyətin və uzaqgörənliyin, hüquq bərabərliyinin və bir-birinin mənəfəələrini nəzərə almağın parlaq nümunəsi kimi daxil olacağı. Nəticədə Türkmənistan və Azərbaycan xalqları, həmçinin ölkələrimiz arasında dostluq əlaqələrini daha da möhkəmləndirəcək. İndi bunun iqtisadi yönümünə nəzər yetirərək Azərbaycan prezidenti İlham Əliyev bunu Qəzərin karbohidrogen resurslarının mülkiyyətinə mənimsənilməsində yeni səhifə adlandırıb. Bu layihə ölkələrimizin, hətta belə qonşularımızın enerji təhlükəsizliyinin möhkəmlənməsinə imkan yaradacaq. Bu layihə ixrac üçün böyük imkanlar açır. Ona görə də xalqımızın rifahının yüksəlməsinə şərait yaradacaq, deyə İlham Əliyev bildirib. Şübhəsiz ki, memorandumun imzalanması Xəzərdə Türkmenistan ilə Azərbaycanın energetika sahəsində əməkdaşlığında prinsipsi yeni mərhələ deməkdir. Möhkəm beynəlxalq hüququ bazaya əsaslanan birgə iş üçün yeni imkanlar açılır. Bizim regiona sistemli və uzunmüddətli əsasda iri xarici investisiyalar axını üçün əlavə ciddi stimullar yaranır. Ölkələrimizin milli iqtisadiyatlarının inkişafına və dinamik artımına, yəni yeni iş yerlərinin yaradılmasına, insanların həyat səviyyəsinin və keyfiyyətinin yüksəldilməsinə güclü təkan verilir. Bir məsələni də vurğulamaq istərdim ki, Azərbaycan geoloqları dostluq yatağında 50 milyon tondan çox neft ehtiyatları olduğunu proqnoz edirlər. Ancaq bu yataqda həmçinin qaz ehtiyatları var. Necə ki, Qarabağ yatağında və ya Azəri yatağının alt qatlarında geoloji baxımdan onlar arasında oxşarlıq da var. Çünki bir-birlərindən təqribən 20-25 kilometr məsafədə yerləşirlər. Ona görə də Dostluq yatağının işlənilməsi ilk növbədə Azərbaycanın ildən ilə azalan neft hasilatının stabilləşdirilməsi üçün yeni imkanlar deməkdir. Qaz laylarının işlənməsi isə Azərbaycan qarşısında yeni üfüqlər aça bilər. Bunun üzərində ayrıca danışmaq istərdim. Belə ki, dostluq yatağı üzrə qiymətləndirmələr əsasən Sovet dövründə qazılmış quyulardan alınan məlumatlar əsasında müəyyənləşdirilib. Lap Azəri Şıraq Günəşli yataqlar blokunda olduğu kimi, 90-cı illərin ortasına qədər burada 511 milyon ton neft ehtiyatlarının olması güman edilirdi. Sonrakı 10 ildə isə ehtiyatların həcmi qazılan yeni quyulardan alınan məlumatların emalı nəticəsində 1.2 milyard tona qədər yüksəldi. İndi burada da 100 milyard kub metr qazın olması öz təsdiqini tapdığı halda və yatağın işlənməsinin komissiya sazişi imzalandıqdan sonra 5 ilə ərsəyə gələcəyi təqdirdə Cənubqaz dəhlizinin genişləndirilməsinə belə bu ehtiyatlardan istifadə edilə bilər və Azərbaycan qazı ilə yanaşı, artıq Türkmən qazının da Avropaya ixracı bir reallığa çevrilirlər. İxrac üçün isə qaz qiymətlərinin artması arzuolunandır. 2021-ci il başlayandan dünya bazarlarında qaz qiymətləri kifayət qədər yüksəldi. Belə ki, bu həftə Avropanın qaz xabı Baumgarten-də 1000 kubmetr qazın spot qiyməti 330 dollara qədər yüksəldi. Dekabrın sonlarında isə bu qiymət 258 dollar təşkil edirdi. Düzdür, burada qiymətin mövsümü xarakterini də nəzərə almaq lazımdır. Çünki indi qışdır, özü də sərt qış. Martdan isə havalar mülayimləşəcək və qaza tələbat da azalacaq. Nəticədə qiymətlərin yenə 250 dollara qədər ucuzlaşması gözlənilir. Bildiyimiz kimi Həm hasilatçı ölkələrin böyük əksəriyyəti, həm də o cümlədən hasilatçı ölkə kimi Azərbaycan da öz büdcəsinin gəlirlərini cari il üçün bir bərlə 40 dollardan proqnoz edib. Neftin xüsusi çəkisi isə Azərbaycanın ümumi daxili məhsulunda get-gedə azalır. 2020-ci ilin yekunlarına görə neft-qaz sənayesinin iqtisadiyyatda xüsusi çəkisi 29.87% və yar 21 milyard 639,7 milyon manat təşkil edib. İlk dəfə müstəqil Azərbaycan tarixində neftin iqtisadiyyatdakı payı 30%-dən aşağı düşüb. Bu qrafikə diqqət yetirsək, görərik ki, neftin qeyri-neft sektorumuzu üstələməsi 2011-ci ildə başlayıb və o zamandan neft iqtisadiyyatımızda öz mövqelərini əvvəlcə yavaş-yavaş, sonra isə daha böyük templə itirməyə başlayır. Neft-qaz sektoruna əlavə dəyər yaratmaq məsələsində əngəl törədən iki əsas amil var. Bunlardan birincisi qiymətdir, ikincisi isə hasil edilən həcmlərdir. Əgər 2011-ci ildə Azərbaycan öz neftinin bir barelini orta hesabla 111 dollar 6 sentdən ixrac etmişdisə, 2015-ci ildə qiymət 54.3 dollara qədər ucuzlaşmışdır. Bundan əlavə, əgər 2011-ci ildə 45,6 milyon ton neft hasil edilmişdəsə, 2015-ci ildə bu göstərici 41,6 41, milyon tona qədər azalmışdır. Qazın hasilatında isə bu müddətdə artım cəmi 3,2 milyard kubmetr olmuşdur. Bundan sonra neft və qazın Azərbaycan iqtisadiyatında öz mövqelərini bərpa etmək imkanı varmı? Əlbəttə var. Bu il yenidən 33%-ə qədər öz yerini ÜDM-də artıra bilər. Hətta bir qədər də irəliləyə bilər ancaq 40 faizə qədər qaytarmaq imkanı çox çətindir. Çünki enerji daşıyıcılarının qiymətinin orta perspektivdə hiss ediləcək səviyyədə bahalaşma perspektivləri aşağıdır. İkincisi, qiymət artımı ən yaxşı halda Azərbaycanın azalan maye karbohidrogen həcmlərinin dəyər ifadəsində müəyyən qədər kompensasiya edə bilər. Deyə bilərsiniz ki, axı sonrakı 2 ildə qaz həcmlərini kifayət qədər ildə 10 milyard kubmetr artırmağa nail olacaq. Düzdür. Ancaq iqtisadiyyatımız daha əvvəlki kimi neftə boylanıb addımlarını atan zamanlarda da deyil. Yeni yeni zavodlar, fabriklər, istehsal müəssəsləri və xidmət sahələri ildən ilə artmalıdır və artma gedir artıq. Bir tərəfdən də azad edilmiş ərazilərimizdə həyatın canlanması amili var. Hər il milyardlarla kapital qoyuluşu ediləcək, yaxın 10 ildə və qoyulan vəsaitdə artıb gələn ildən yeni əlavə dəyər yaradan amilə çevriləcək. Ona görə də nefti hər şeyin dərmanı kimi görmək lazım deyil. Neftə sadəcə inkişafa lazım olacaq ilkin kapital amili kimi yanaşılsa, iqtisadiyyatın dayanıqlığı da artar, insanların rifahı da. Burada isə mən sizlərə sağollaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə.